Avqust ayının 19-una olan gündəlik bürcləri sizə təqdim edirik. Hər gün öz bürcünüz haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Qoç, zəngin, emosional fonlu gün olacaq. Hadisələrin inkişaf məcrası sizin nüansları sezmək və görmək bacarığınızdan asılıdır. Böyük, ciddi yeniliklər olmayacaq. Sizdən əlahiddə səylər tələb edilməyəcək. Yaxın insanların işlərinə qatılın, onlara yardım edin. Həmkarlarınızı narahat edən məsələləri müzakirə edin. İfrat emosionallıq və hisslər sizdən fəal davranış, əməl və qərarlar tələb edir. İş yerində qayda yaradın, evdə isə sadə, səmimi olun. Buğa, təmaslar və əlaqələrlə bol gün olacaq. Nə isə təşkil etmək, aramaq, məlumat axtarmaq lazım olacaq. İşlərinizin effektivliyinin orta həddən aşağıya düşməsinə imkan verməyin. Eyni vaxtda bir neçə işlə məşğul olma fikrinizi dağıtmayın. Sabah görmək istədiyiniz işlərin planını indidən hazırlayın ki, sonradan axsama və ləngimələr olmasın. İstirahəti azaldaraq intensiv çalışın. Sizə yaxın olan insanlar problemləri barədə heç nə deməsələr belə onların qayğısına qalın. Əkizlər, nigaranlıq, narahatlıq, qayğı hissləri yaranacaq. Yaxın ətrafınızdakı insanların davranış və sözlərindən narazı qala bilərsiniz. Əmin olmadığınız məsələlərdə inadkarlıq etməyin. Günün məşğuliyyəti əhvalınız kimi qəflətən dəyişə bilər. Ətrafınızdakı insanlara qarşı tələblərlə çıxış etməyin. Milçək filə çevirməyin. Əks təqdirdə vəziyyət daha da ağırlaşa bilər. Yaxın bildiyiniz insanların bəzi zəiflik və səhvlərini bağışlayın. Axşam saatlarında açıq havada gəzintiyə çıxın. İmkan olarsa alış-veriş edin. Xərçəng. Yaşananları, baş verənləri diqqətlə müşahidə edin. Sadə lövhcəsinə davranmayın. İllüziyalar aləminə qapılmayın. Vaxtınızı şəxsi maraqlarınıza həsr etməyin. Yardımınıza, məhz indi dəstəyinizə ehtiyac duyan insan var. Qarşı tərəfin maraqlarını nəzərə almayaraq, öz hiss və mənafelərinizi hər şeydən üstün tutsanız, inciklik və kobudluqla qarşılaşacaqsınız. İntuisiyanızla məsləhətləşin, amma ilk emosiyalara aldanmayın. Qərar qəbul edəndə yaxşıca fikirləşin. Kiməsə tapşırıq verəndə səlis və aydın danışın. Problemlərin formasına rəğmən onları müzakirə edin. Şir, təhlükəsizliyi düşünün. Böyük riskə getməyin. Çox iş görməyə tələsməyin. Bir istiqamətdə hərəkət edin. Yaranan imkanları dəyərləndirin. Yaşamınızda aktual olan məsələlərə yaradıcı yanaşın. Gərəksiz sərtliyə, tələsik qərarlara yol verməyin. Əks təqdirdə təmaslar və əlaqələrin ənənəvi stili pozulacaq. Problemlər yarana biləcək yöndə hadisələr sürətlənəcək. Maliyyə məsələlərinə xüsusi fikir verin. Bəzi öhdəlikləri və vədləri yerinə yetirə bilmirsinizsə, bunu iş yoldaşlarınız, dostlarınız və tanışlarınıza bildirin. Onlar imkan yararına qədər gözləsələr pis olmaz. Qız, möhtəşəm planlarınız olsa da hələlik onların vaxtı deyil. Diqqətinizi bir məqsədə, bir işə yönəldin və onun nəticələrinə nail olmağa səy göstərin. Perspektivlər aydın deyil. İş yoldaşları və tərəfdaşlarınız sizi diqqətlə dinləmirlər. Bugünü bəzi məsələləri daha yaxşı anlamaq, məqsədə vurmaq üçün əlverişli dövr sayın. Narahatlıq varsa müvəqqəti olaraq başqa işlə məşğul olun. Ola bilər ki, ehtiyac duyduğunuz nə isə indi tapasız. Bəzi problemləriniz sizin iştirakınız olmadan həllini tapacaq. Tərəzi, sərfəli və gəlirli, lazım saydığınız işlərin hamısını görməyə çətinlik çəkəcəksiniz. Xaotik fəallıq etməyin, birbaşa öhdəliklərinizi yerinə yetirməyə mani ola biləcək təşəbbüslərə qatılmayın. Perspektivlər, karyera, iş yeri ilə bağlı səbəbsiz, motivsiz nigaranlıq hissləri yarana bilər. İşgüzar ambisiyalarınızı arxa plana salın, ailə və sevdiyiniz insanın mənafelərini ön plana çəkin. Parlaq və güclü təəssüratlar istəsəniz də, bugün həyata güzəş, soyuqqanlı olmağı, başqalarının işlərində köməyi tələb edir. Xırdalıqları və detalları diqqətlə yoxlayın. Önəmli məqamları nəzarətsiz qoymayın. Əqrəb, qarışıqlıq və yubanmalar bəzi işləri vaxtında görməyə mani olacaq. Mühüm işdə təxirə salma yarana bilər. Fikirləriniz cari işlərdən çox kənarda olmasın. Fantaziya və xəyallar şuurunuza hakim kəsilməsin. Konkret məqsədlərə çatmağa çalışdığınız vaxtda bəzi niyyətləriniz reallaşmaya bilər. Mühüm saydığınız işlərdən birini təxirə salın. Nigaranlıq və gərginlik hiss edəcəyinizi düşündüyünüz görüşə qatılmayın. Şəxsi həyat ön plana çıxacaq. Adi kanallardan yan keçməklə durum, mövqe, perspektiv və qüvvənizi artıra biləcək məlumatlar ala bilərsiniz. Yaradıcılıq və işlə bağlı bilikləri artırın. Maraqlanmadığınız, amma ehtiyac duyulan işi görməli olacaqsınız. Ox atan. Məhdudiyyətlər və çətinliklər qaçılmazdır. Doğru yolla, seçilmiş kursla irəlilədiyinizi düşünürsünüzsə, problemlər olmamalıdır.
Şər deməsən xeyir gəlməz deyimini xatırlayın. Gərgin situasiya pikədə yaşatacaq, xoşa gəlməz faktlar üzə çıxacaq və sizi fəaliyyət vasitələrini dəyərləndirərək daha əlverişli yollar tapmağa vadir edəcək. Adi əlaqələrinizlə müqayisədə daha çox mənfəət əldə edə biləcəyiniz görüşdən qaçmayın. Nə isə dəyişəcəyiniz bütün işlər üçün uğurlu gündür. İnqilabi istəklər və çevriliş etmək niyyətinin zamanı deyil. Daha mühüm olanı əlaqələr və təmasları qaydaya salaraq planlara dəstəyə nail olmaqdır. Oğlaq. Hissiyatınız artacaq. Başqasının enerji təsirinə məruz qalacaqsınız. İstənilən hadisənin inkişaf məcrasında emosiyalar mühüm rol oynayır. Tamah, yalan qurban olmayın. Kimsənin sizi bəyənmədiyiniz işə razılaşdırmasına imkan verməyin. Maraqlı məlumat adi kanallardan yan keçərək gələ bilər. Yaxınlarınızla münasibətləri rəvan saxlayın. Onların problemləri, qayğıları ilə maraqlanın. Arxa cəbhəniz ailədir. Belə gündə ailə üzvləri və qohumların dəstəyini hiss etmək önəmlidir. Sizə önəmli olan insanlarla münasibətləri qoruyun. Dolça. Fikrinizi cəmləyin. Qarşınıza konkret məqsəd qoyaraq ona çatmağa çalışın. Cari işləri xüsusilə də maliyyə məsələlərini fasiləsiz nəzərdə saxlayın. Yalan, fırıldaq, uğurlarınızın mənimsəmək cəhdləri olacaq. Başqalarının hərəkətləri, motivləri və cavab reaksiyalarını dəyərləndirməyə tələsməyin. Durumunuzu səciyyələndirərək mövzuya diqqət ayırın. İndi əsas məsələ işin nəticələrini görməkdir. Yeni fəaliyyət istiqamətləri seçin. Səhhətinizə fikir verin, amma yeni dərman preparatları ilə eksperimentlər aparmayın. Köhnə, sınanmış vasitələrdən istifadə edin. Balıqlar, qətiyyətli olun. Hər önəmli hadisə, situasiyadan əvvəlcə psixoloji və fiziki baxımdan özünüzü hazırlayın. Xəyallar və arzular aləminə dalsanız, günün nəticələri çox pis olacaq. Reallığa qayıdın, təzyiqlərə və problemlərə müqavimət göstərin. Əsassız fikirlər söyləməyin, tərəfdaşlarınıza təzyiq göstərməyə çalışmayın. Emosiyaların həddən ziyadə güclü olacağını nəzərə alaraq məntiqlə davranın. Siz avqust ayının 19-unu olan gündəlik bürclərlə tanış oldunuz. Hər gün öz bürcünüz haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik.